Yaz yay aylarında havanın qeyri-sabit keçməsi taxıl biçini ləngidib. Biçin üçün münasib hava şəraitini gözləyən təsərrüfat sahiblərinə bu dəfə sel suları ziyan vurub. Göranboydan keçən sel dəyirmanlar və azad kəndlərində biçilməmiş taxıl sahələrinə zərər vurub. Gəlin görək təbii fəlakət bu ilki məhsuldarlığa necə təsir edib? Bu sel nəticəsində mənim 3 hektara yaxın yerim, məhsulum zay oldu getdi. Mən buradan gözümü deymişdim ki, bir 50 sentlə 45 sentlə məhsul götürəm. 2 dəfə sel gəldi, ikisini də tutdu. Təsərrüfatım məhv oldu, getdi. Ümid dayı əkin sahəsindən məhsul götürəcəyindən əlini də üzüb ümidini də. Səbəb əlverişsiz hava ucbatından vaxtında biçin edə bilməməsidir. Onun kimi eyni aqibəti yaşayan torpaq sahibləri də az deyil. Sahəm 1 hektar 77 sotdu. 2 dəfə sel gəldi, sahəmi tutdu. Ondan deməli birinci qutardıq dedik, yaxşı da pişirək. Sonra dalından bir də gəldi. Dalından bir də gəldi, sonra məhv elədi bütün hamısını. Onlar bir 40 sotum yoxdur. Qalan yer, taxılım da hamısı yerdədir. Yuxarıda pişməyimə baxma. Heç nə. Nə qədər sentrə götürdüm ki, 1 hektar 77 sotdan cəmisi 4,5 buğda pişmişəm. Ümumiyyətlə, bu yaz yay mövsümündə yağış və sel nəticəsində Göranboyda 600 hektara yaxın əkin sahəsinə ziyan dəyib. Ümumilikdə son sel nəticəsində 45-50 hektar əkin sahəsinə qismən ziyan dəymiş. Burada əsasən günə baxan yonca və biçilmiş taxıl sahələri var ki, bunlar əkin ziyan dəyibdir. Hal-hazırda 5 hektar taxıl sahəsini müəyyən eləmişik ki, orada ziyanlıq var. Göranboydan keçən sel həm də təkrar əkinin gecikməsinə səbəb olub. Bu azmış kimi növbəti il əkinin aparılmasına da çətinliklər yaradıb. Bugün də hələ fermerlərimiz sahələrini biçməyiblər. Əvvəlki illərdə bugünkü gün bizim fermerlərimiz artıq az qala 1 metrə yaxın qardalı təkrar əkində götürürdülər. Lil basmış sahələrdə. Onlar mütləq birinci bir sahələri lildən təmizlənməli. Ondan sonra orada səpin, indi payızlıqlar səpəcəksə, səpin aparmalı. Ona görə birinci aqrotexnik tədbirlə həyata keçirmək lazımdır. Seldən sonra Göranboy rayon Fövqəladə Hallar Komissiyası fəsadların aradan qaldırılması istiqamətində işlərə başlayıb. Əhaliyə taxıl sahələrinin biçilməsinə köməklik göstərilib. Ümumilikdə 7 hektar 20 sot taxıl sahəsinə 2 hektar günəbaxan sahəsinə, 4 hektar yonca sahəsinə ziyan dəymişdir. Əhali arasında söhbətlər aparılır, aqrar sığorta ilə bağlı maarifləndirmə tədbirlər aparılır ki, əhali sığortaya yönümlü olsun, yerlər sığortalansın. Əli qabar olan kəndlilər selin daha çox ziyan vurmaması üçün əkin sahələrini sığortalatmalı, lil basmış sahələrdə təkrar əkin aparmaq üçün ərazini lildən təmizləməlidirlər. Tahirə Teymurqızı, Ramin Mehdi, Aysən Ələkbərova, İTV Xəbər, Göranboy.